Buna bak, Allah Allah Allah. Oğlun adına Putin adı verib ha. Oğlu olubdu, adına Putin qoyubdu. Siz Allah bunun sifətinə baxın. Götə oxşamır ki. Biz pumpul ancaq oxşayır bu. Sifəti belə götə oxşayır, götə. Bax sifətə bax, götə oxşayır. Oğlunun adını oğul olubdu. Heç böyüməsin. Adını Putin koyuptu, Putin, bakın. С женой подумали, ну, когда я узнал, что у меня сын родится, я жене говорю, я буду назвать Владимиром Путиным, в честь президента. Bu oğlun adını Putin koyup, bu qəhbənin balası, Qoşqar Piriyev. Rusiyada Rus arvadını zaten Ruslar qayırır bunu. Arvadını Ruslar, kaşlarının arasına bak. Arvadını Ruslar qayırır zaten. Bu petuxdur, bunun şeyi durmur. Deyir ki, Ruslar da deyib ki, vovalar, arvadının onsuz da uşağı məndəndir, davay Putin qoyaq, bu da deyib qoyaq.